Son dəqiqə. Utilizasiya prosesi ilə bağlı başlanğıc nöqtə Prezident İlham Əliyev tərəfindən təsdiq edilmiş və 2019-2023-cü illəri əhatə edən yol hərəkəti təhlükəsizliyinə dair dövlət proqramına sayılır. Bu sənəddə göstərilir ki, istismara yararsız köhnə avtomobillərin utilizasiyası həyata keçirilsin. Texniki baxış zamanı vətəndaşlar əlavə olaraq avtomobilin ilinə görə 30 manatdan 40 manata qədər əlavə rüsum ödəyəcəklər. Bu, utilizasiya fonduna köçürüləcək məbləğdir və yol polisinə, Daxili İşlər Nazirliyinə heç bir adiyyatı yoxdur. Bu məbləğ fonda toplanaraq gələcəkdə avtomobillərini utilizasiya verən şəxslər üçün ayrılacaq. Proses bununla bağlıdır və texniki baxışa heç bir adiyyatı yoxdur. Ekspert istismar müddəti bitən avtomobilləri yeriyən tabut adlandırır. Köhnə avtomobillərin istismardan yığışdırılması müsbət haldır. Hər kəs bunu istəyir. Çünki ölkədə baş verən yol qəzalarının 70%-dən çoxunu köhnə avtomobillərin iştirakı ilə baş verir. Bu nəqliyyat vasitəsi yox, yeriyən tabutlardır. Həmin səbəbdən istismar müddətini başa vurmuş avtomobillərdən yaxa qurtarmaq lazımdır. Sözü gedən utilizasiya ilə bağlı ödənilən rüsumları sizlərin diqqətinizə çatdırırıq. İstehsal tarixi 1 ildən 10 il aralığında olan, yəni 2024-cü ildə isə 2014-cü ildən o tərəfə olan maşınlar 10 AZN ödəyəcək. 11 və 20 il üzərində olan maşınlar 20 AZN, 21-30 il yaşı olan maşınlar 30 AZN, 31 ildən yuxarı olan maşınlar isə 40 manat ödəyəcək. Texniki baxışdan əlavə olaraq.